Qarabağ bu şərtlərlə qaytarılacaq. Bolton planının detalları ilk dəfə ortaya çıxdı. Dağlıq Qarabağ münaqişəsinin nizama salınmasında Rusiyanın rolu azaldılıb. Əvvəl Lavrov planı haqqında danışılırdısa, indi Bolton planından söhbət gedir. Bu fikirlər Ermənistanın Yerqnamaz nəşrində dərc olunan Böyük Oyunun kiçik detalları başlıqlı məqalədə qeyd edilib. Məqalədə bildirilir ki, Lavrov planı adlanan həll variantı ərazilərin qayıdışı, ilkin mərhələdə Qarabağ ətrafındakı 5, daha sonra isə 2 rayonun qaytarılması, tərəflərin status üzərində müzakirələr aparması və sülh məramlarının Dağlıq Qarabağa yerləşdirilməsini nəzərdə tuturdu. Lakin nəşrə görə indi danışıqlar prosesi Bolton planı üzrə nəzərdə tutulmuş ssenari üzrə gedir və bu plan sülhə əvəz olaraq ərazilər düsturu üzrə həyata keçirilir. Bolton planında Dağlıq Qarabağın müstəqil statusu nəzərdə tutulmur, çünki plan onun Azərbaycanın tərkibində olmasına hesablanıb. Sülh məramlar yoxdur və yalnız sülh ilə pul vəd edir, deyə nəşr iddia edir. Nəşr hesab edir ki, yanvarın 16-sında həmsədrlərin vasitəçiliyi ilə Parisdə Ermənistan və Azərbaycanın xarici işlər nazirlərinin 4 saatdan çox sürən danışıqlardan sonra verilən xalqların sülhə hazırlanması bəyanatı, Avropa İttifaqının xarici əlaqələr üzrə komissarı Federiki Mogherini yanvarın 19-da Azərbaycan və Ermənistan arasında əldə olunmuş razılaşmanın reallaşmasına ümid ifadə etməsi, elə həmin gün ABŞ prezidenti Donald Trumpın Paşinyanı Dağlıq Qarabağ problemini həll etməyə yenidən çağırması, yanvarın 22-sində Davosda Azərbaycan və Ermənistan liderlərinin görüşü və nəhayət yanvarın 23-də ABŞ-ın milli təhlükəsizlik məsələləri üzrə məsləhətçi John Bolton ilə Paşinyan arasında telefon söhbətinin olması Bolton planının olduğuna dair faktdır. Qeyd edilir ki, Birləşmiş Ştatlar böyük oyunun moderatorudur və oyunun vektoru Rusiyaya qarşı yönəldilib. İran hədəf, ABŞ-ın partnyoru Türkiyə və Azərbaycan, alət isə Ermənistandır. Bu oyunda Ermənistan xırda pul oldu. Faktdır ki, Bolton planı Paşinyan rəsmən nazir olmasından sonra reallaşmasının praktik mərhələsinə daxil oldu. Təbii ki, Paşinyan bu rolu öz üzərinə götürmək istəmir, amma göründüyü kimi ya yox deyə bilmir, ya da oyunun mənasını anlamır. İndiki halda Paşinyan Dağlıq Qarabağ barədə intensiv danışır və mübahisəsizdir. Əgər artıq xalqların sülhə hazırlamasından danışılırsa, tərəflər detalların uyğunlaşdırılması mərhələsinə keçiblər və məhz bu həyəcana səbəb olur, deyə nəşr bildirib.